Salam. Gəlin kömək sıxıntisələrindən olan qorxmanın testlərinə baxaq. Qoşma kömək sıxıntisəsi olub, özündən əvvəl ismin müxtəlif hallarında işlənən sözlərə qoşularaq müəyyən mənaçalar yaradır. Qoşma ismin yiyəlik, adlıq, çıxışlıq, yönlü hallarında olan sözlərə qoşularaq müxtəlif mənaçalar yaradır. Zaman anlayışını bildirir istiqamət, məsafə, bənzətmə, fərqləndirmə, aidlik, səbəb-məqsəd, istinad və s. İndi baxaq görəcəksizlərdən bunlara aid hansı nümunələr verilib. Cümlələrin birində qoşma işlənməmişdir. Şirin bir xatirə tək qalacaqdır dünyada sevərək yaşayanlar, sevilərək ölənlər. Burda xatirə tək bənzətinə qoşmasıdır. Təkecalı qoşmalar sözə bitişik yazılır. Yağışdan sonra cüzdüyüb, külək başladı. Nə zaman yağışdan sonra zaman qoşmasıdır. Bu zaman qoşmaları özündən əvvəl çıxışlıq hal şəkilçisi söz tələb edir. Səndən başqa dostum yoxdur. Fərqləndirmə qoşmaları da səndən başqa, səndən savay, səndən qeyri. Bunlar da özündən əvvəl çıxışlı qarşəkilçili söz tələb edir. D variantında çamil santasının ağzını iplə bağlayırdı. Nə ilə bağlayırdı? İplə. Bircəlik vasitə qoşması, iylənin qısaldılmış forması ilə. Arxa tullan, sonra afərindi, sonra burada zaman zərfidir. Özündən əvvəl çıxışlı qarşəkilçili yoxdur. 2 Cümlələrin birində qoşma işlənmişdir. O suallara ürəklə cavab verirdi. Biz bilirik ki, la, lə, ya qoşmadır ya ə, zərf düzəldən leksik şəkilçisi, fel düzəldən şəkilçi ola bilər. Deməli zərf düzəldən leksik şəkilçidirsə əsasən necə nəzər sualına cavab verəcək. Fel məsələn gözlə, başla, yağla Bunlarda lalə adlardan fel düzəldibdi. Lalə kim ilə, nə ilə, hara ilə sualına cavab verərsə qoşma olur. Zə Və la zə ilə əvəz edə bilərsə bağlayıcı olur. Çünki bağlayıcı iylənin qısaldılmış forması lalədir. Xəyal sə yenə uduzdu. Çünki opozdu, tamahla ləyaqət arasındakı naziq xəftələri. Deməli, burada da la və nəvəz etmək mümkündür, ona görə də bağlayıcıdır. Yaşa cəsarətlə, yaşa cürətlə. Necə? Cəsarətlə, cürətlə zərf düzəldən leksik şəkildir. Nöqtələr, vergüllər nə qədər desən, saxta nidalarla dolu kitablar Saхта nidalar ilə, nə ilə dolubdu? Nidalar ilə, nə ilə sualınıza cavab verir və qoşmadır. Xəstə tamamilə yaxşılaşmışdı, burada da zərftir. Cümlələrin birində qoşma işlənmişdir. Hər axşam sahildə tək gəzşərdir. Deməli, burada tək zərftir. Cəmilə Kərim mənim dostlarımdır. Cəmillə Kərim, Cəmil və Kərim burada "və"nə əvəz edirik və bağlayıcıdır. Tək ondan ehtiyat edirəm, yalnız ondan ehtiyat edirəm. Təki yalnızın əvəz edə bilərsə, bu ədattır, məhdudlaşdırıcı ədattır. Başqası ə, başqa işlərə ə, vaxt sərf etməyin. Başqa işlərə burada başqa qoşma deyil, sifətdir hansı işlərə. Ona görə də ə, burada da yoxdur. Hər gün gəlib mənimlə görüşərdi kimi ilə, mənim ilə. Ona görə də ə, üçdə Y variantında qoşma işlənmişdir. 4. Sıxıcılıq aldı olan sözlərə qoşula bilən qoşma hansıdır? Sənin kimi, evə kimi, evə tərəf, səninüçün, sənə görə, səndən əvvəl. 1-ci də biz nümunələrlə göstərdik. E variantı özündən əvvəl çıxışlıq hal şəkləsi tələb etdi. Sıxıcılıq aldı olan sözlərə qoşula bilən qoşma hansıdır? Səninlə, illərdən bəri, evə, sənə qarşı evə kimi evə kimi səhərə kimi sənin üçün yenə də bəri özünən əvvəl sıxlıq qaltıb getdi 5də b variantı sözə qoşularaq məsafə mənası ifadə edən qoşmaları müəyyən edin evə kimi evə qədər evə tək olmur tək burada deməli kimi qədər həm bənzətmədir həm məsafədir amma tək bunların yanında olduğuna görə deməli biz bilirik ki burada bənzətmədir. Dək olsaydı biz bunu məsafə götürə bilərdik. Tərəf sarı doğru istiqamətdir. Qədər ə, qədər tək sonra bu fərqlidir. Zaman qoşması da var. Bizə deyir məsafə evəcən evə kimi evədək cavabımız 6-da C variantı. 7. Sözə qoşlulara zaman mənası yarada bilən qurtmalar əvvəl əvvəl qapaq sonra bəri Yəni 10-cu sualın cavabımız 7-də C variantıdır. 8. Məktəbi bitirənə qədər mənimlə eyni partada oturmuş cümləsində işlənmiş çürməsinin titkilərini müəyyən edin. Bitirənə qədər, bitirənə qədər qoşma, mənimlə qoşulma. Ona görə də 8-də A variantıdır. Qoşma, qoşma. 9-a baxırıq. İ ilə hansı cümlədə qoşulma kimi işlənir? Məzmunları səmiyyətlə qarşıladılar. Necə qarşıladılar? Zərf. Əskərlərimiz cəsarət vuruşurdular. Necə vuruşurdular? Zərf. Əskərlər və zabitlər eyni mas arxasında oturmuşdular. Bağlayıcı. Ana və bala qoşa gedirdi. Bağlayıcı. Qonaqları dağ yolu ilə gətirmişlər. Hara ilə? Cavabımız E variantı. Qoşma işləmiş cümləni müəyyən edin. Kişi mərhəmanlıqla ona nə isə dedi. Mərhəmanlıqla dedi. Necə dedi? Zərf. Nənəm və babam çətdə yaşayırlar. Və nənəvəziyyətimizə görə bağlayıcı. Koca güclə ağır-ağır danışırdı. Necə danışırdı? Güclə, zərf. Sən çıxdın qarşıma duz ilə, çörəyi ilə, nə ilə çıxmısan? Duz ilə, çörəyi ilə. Onunla cavabımız D variantdır. Qoşma işlənmiş cümlədir. Rəssam tablo üzərində səylə çalışırdı. Necə çalışırdı? Zərf. Ayşel telefonla danışırdı. Nə ilə? Telefonla, qoşma. Doğru sözünün qoşma kimi işləndiyi cümlənin məyəni nedir? O hər şeyi doğru danışırdı. Necə danışırdı? Zərf. Uşaq anasına doğru canatdı. Anasına qarşı, arasına doğru, sarı istiqamət qoşmasıdır. Onda 12-də B variantı. 13. Kimi qoşması tək qoşmasının sinonimi olduqda. Sənin kimi, sənin tək, əlbəttə ki, burada olacaq. A variantı adlıq və yiyəlik hallarının işlənəcək. Hansı cümlədə i ilə qoşma kimi işlənib? Dünya və cahan sinonim sözlərdir və ənəvəz nə edə bilərsə bağlayıcıdır. Şəkil fırça ilə çəkilib, nə ilə çəkilib fırça ilə burada isə qoşmadır. Cavabımız 14-də B variantı. 15. Hansı qoşmalar sözlərə bitişik yazılır? Təkhecalı qoşmalar sözə bitişik yazılır. Ca, dək, can, 3, 4, 5. Cavabımız 15-də B variantı. 16. Məlih iclasdan sonra, e, məlih iclasdan sonra evnədək piyada çetdi cümləsində e, qoşmanın hansı məna növü işlənib? Sonra zamandır, evnədək məsafədir. Zaman və məsafə 16-da alternativdir. 17. Mən dərsdən sonra evədək piyada getdim. Burada da yenə sonra zaman zərfi, məsafə, zaman və məsafə cavabımız 17-də B. Başqa qeyri-savay özcə, səndən başqa, səndən qeyri-səndən savay, səndən özcə bu əlbəttə ki, fərqləndirmədir və özünə növbə sıxlıq qarşəçisi tələb edir. 18-də A. 19, evə sarı evə tərəf, evə doğru, deməli yönlü çal, bu da istiqamət. İstiqamət yönlü çal. 19-da A. 20. kimi qoşması tək qoşmasının sinonimi kimi qoşulduqda ismin hansı halında ola bilər? Sənin kimi, sənin tək, bəlzətnə, yerəçal, 20-də D variantı. Kimi qoşması dəc məsafədi, evə kimi, evə dəc, yönlüçal olacaq məsafə. Yönlüç və məsafə 21-də E variantı. 22. Bu qoşmalardan biri ədad kimi də işlənə bilər. Deməli, ədat kimi işlənə bilər. Əlbəttə ki, ca ədat kimi işlənə bilər, qoşma kimi işlənə bilər. Sonra ca zərf düzəldən leksik şəkilçisi kimi işlənir dillər artılarsa, məsələn, türkçə, azərbaycanca, yaponca sonra za dedik ki, ə, isim düzəldə bilər, feldən isim, düşünməkdən düşüncə, əylənməkdən əyləncə və s. Yəni canın funksiyaları çoxdur, yəni Burda da ədad kimi işlənə bilənin cavabımız 22-də V variantıdır. Sonra 23 Bəri ötürü sarı tərəf. Bəri ötürü sarı tərəf ismin hansı hallarında ola bilər? İllərdən, səndən, ötürü, evə sarı, evə tərəf deməli, sıxıqlıq və yönlü çap. Ona görə 23 də 23-də cavabımız C variantı. 24 ə, qarşı, sənə qarşı, sənə doğru, ə, deməli yönlülük və sıxlıq. Əvvəl qabaq sıxlıq aldı. Yönlülük və sıxlıq cavabımız 24-də E variantı. 25. Qoşmalardan biri yazılışına görə digərlərindən fərqlənir. Ə, bunlardan digərlərindən fərqlənən əlbəttə ki 25-də E variantı, çünki bu ayrı yazılır. Tək, can, dəkca Həcizalı şey qoşumların sözə qitəcik yazılır. Cümlələrin birində ca qurtmadı. Uşaq balaca təkəşəllərini irəli uzatmışdı. Burda qoşma deyil. O gəlincə hər şey qaydasına düşməlidir. Gəlincə. Deməli burada da incə şəkilçisidir, deyil. Biz ehmalca kənara gəlib ona yer verdik. Ehmalca burada ca ə, deməli ədattır. Bizdən qoşmanı soruşur. Ona görə də, deməli 26-daca qoşmunu soruşduğuna görə baxırıq. Dərya qədər ağlın olsa, yoxsul olsa, güləllər. Niyə mən burada qədər dedim? Çünki canı qədərlə nəvəz edə bilərsə, deməli bu qoşmadır. Ona görə cavabımızdir. Salxalandıqca, bulandıqca zaman nehrə kimi yağı yağ üstə çıxır, ayran ayranlıq olur. Deməli, burada da yoxdur. Salxalandıqca diqca diqca felə bağlanmır. O cavabımız D idi 26-da. 27-yə baxırıq. 27-də yalnız birində qoşmuşlanmışdır. May ayının gözəl bir günü idi. Burada yoxdur. Əvvəlcə məmsəbəyi -mə -mə özü, sonra qonaqlar rəqs etməyə başladılar. Tutu xanım sük namazını qıldıqdan sonra sonra Deməli burada C variantında işlənibdir. Sonra 28 qıldıqdan sonra, sonradan əvvəldən çıxışlı qarşəxsi olduğuna görə bu zaman qoşmasıdır. Hansı cümlədə qoşma işlənməmişdi? Deməli qoşma işlənməmişdi. Əvvəlcə onun çatma qaşları, sonra tanış səsin müəllimə müəllimə kimi isə xatırlatdı. Burada sonra var, sonra əlbəttə ki, əvvəlcədə sonra da zaman zərfidir. Bunu götürmürük deməli 28-də hə müəllimə kimisə xatırlatdı əvvəlcə onun çatma qarşları sonra tanış səsi müəllimə kimisə xatırlat. Burada qoşma yoxdur çünki əvvəlcə sonra zaman zərfləridir. Qoşma deyil çünki özünə nəvə çıxış qarşəkilçisi yoxdur. Nahar qutarandan sonra, sonra burada zaman qoşmasıdır. Bir az bundan əvvəl, əvvəl zaman qoşmasıdır. Ay görünəndən sonra yenə burada da zaman qoşmasıdır. Həsən hər imtahanından sonra onun yanına gəl ə, gələrdi. Burada da sonra yenə zaman qoşmasıdır. Amma 28-də A variantda qoşma işlənməyib. 29 tək hansı cümlədə qoşmadır? Tək hansında bitişik yazılırsa, bənzətmədirsə, deməli bu nədir? Qoşmadır. O ağladı bir ana tək. Bitişik yazılıb və təkecalı qoşmadır. Cavabımız B. 30-da tək hansı cümlədə qoşmadır? Tək getmə bala, tək burada qoşma deyil. Tək adam, tək burada zərfdir. Tək adam burada da sifətdir. Onun tək yaşaması burada da yenə zərfdir. Mən tək sözə bitişik yazılıb və qoşmadır, bənzətmədir. Bu işi tək sən görə bilərsən, yalnız sən görə bilərsən burada da ədadtır.